Müdafiə Nazirliyi az öncə Sərhəddən erməni təxribatları ilə bağlı yeni açıqlamalar yayıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, Nazirliyin açıqlamalarında deyilir. Sentyabrın 16-sı saat 13 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Ağdam rayonu istiqamətindəki mövqeləri qarşısında səngərlərin təchiz olunması məqsədi ilə qazıntılar aparmaq istəyiblər. Dərhal bölmələrimiz tərəfindən tədbir görülüb və düşmən işləri dayandırıb. Müdafiə Nazirliyinin digər bir məlumatına görə isə sentyabrın 16-sı axşam saat 19:50 radələrində erməni silahlı qüvvələri Cil yaşayış məntəqəsi istiqamətindən Azərbaycan ordusunun Gədəbəy rayonu Əyrivənk yaşayış məntəqəsi istiqamətindəki mövqelərini müxtəlif çaplı silahlardan atəşə tutublar. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əsker və zabit heyət arasında şəhid olan və ya yaralanan yoxdur. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, sərhəddə baş verən təxribatlara və gərginliyə görə bütün məsuliyyət tam olaraq Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür.